İki mini maşını toqquşdu. Bir nəfər öldü, 4 nəfər yaralandı. Ağır qəza Yevlaqda baş verib. Rayonun Xanabad kəndi ərazisində qeydə alınan toqquşma zamanı Şəki rayon sakini 1966-cı il təvəllüdlü Mövsüm Məmmədkərimov hadisə yerində ölüb. Şəki rayon sakinləri 86-cı il təvəllüdlü Əli Məmmədkərimov, 91-ci il təvəllüdlü Mahal Məmmədkərimov, 1988-ci il təvəllüdlü Turan Pir Məmmədov və 91-ci il təvəllüdlü Orxan Allahverdiyev ağır bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.